Bugün Şəkidə Mirzə Fətəli Axundzadənin 200 illiyinə həsr olunmuş bilik yarışı təşkil olunub. Bilik yarışı Gənc Novatorlar Gənclərin Marifləndirilməsi İctimai Birliyinin təşkilatçılığı, Şəki Şəhər Gənclər və İdman İdarəsi və Şəki Şəhər Təhsil Şöbəsinin dəstəyi ilə məktəblilər arasında keçirilib. Yarışın keçirilməsində məqsəd ümum təhsil məktəblərində təhsil alan şagirdlərin Mirzə Fətəli Axundzadənin yaradıcılığı barədə biliklərinin artırılması, şagirdlər arasında Mirzə Fətəli Axundzadə yaradıcılığının geniş təbliğ olunması və istedadlı şagirdlərin aşkar edilməsi olub. Bugün Şəki şəhərində Gənc Novatorlar Gənclərin Marifləndirilməsi İctimai Birliyi, Şəki Şəhər Gənclər və İdman İdarəsinin və Təhsil Şöbəsinin dəstəyi ilə Mirzə Fətəli Axundzadənin 200 illiyinə həsr edilmiş bilik yarışması keçirildi. Bildiyimiz kimi bu il Axundovun 200 illiyi böyük yüksək səviyyədə respublikamızda qeyd olunur və Şəki şəhəri həm yerliyimiz olduğu üçün biz daha böyük tədbirlərlə bu bayramı qeyd edirik və həmin bayram ərəfəsində əlbəttə şəhərimizdə böyük tədbirlər keçirilib. Bu da gənclərimiz də buna öz töhfələrini verirlər. Biz də Şəki Şəhər Gənclər İdman İdarəsi onlara mükafat ayırıb və komandalar mükafatlandırıldı. Hər bir komanda üzvünü əlbəttə biz də təbrik edirik. Onlara bu bilik yarışmasında, gələcəkdə təhsillərində uğurlar arzulayırıq. Bilik yarışında Şəkinin orta məktəblərinin şagirdləri komanda şəklində iştirak ediblər. Hər məktəbdən 4 nəfər olmaqla bir komanda yarışda mübarizə aparıb. Yarış 3 mərhələdən ibarət olub. Şagirdlərə Axundzadənin həyat və yaradıcılığına aid suallar verilib. Hər mərhələdə 10 sual səsləndirilib və şagirdlər tərəfindən cavablandırıldıqdan sonra cavab kartları yığılıb. Cavablar yoxlanıldıqdan sonra hər mərhələdə aşağı nəticə göstərən 3 komanda oyunu tərk edib. Sona qalan 3 komanda isə final mərhələsində mübarizə aparıb. Bizim komandamız və digər komandalar bu ağır suallara, bu təhlilli proqramlı suallara cavab verə bildilər. Bu da onu göstərir ki, gənc nəslimiz, şagirdlərimiz öz tarixi irsini, ədəbi irsini, ədəbiyyatını, tarixini, keçmişini, mütəfəkkirlərin həyatını, yaradıcılığını öyrənirlər. Həm yerlimizin 200 illik tarixinə bu bir baxışdır. Yarışın sonunda nəticələr açıqlanıb. Qalib 18 saylı orta məktəbin komandası olub. 5 saylı orta məktəbin komandası 2-ci, 14 saylı orta məktəbin komandası isə 3-cü nəticə göstərib. Yarış çox yaxşı keçdi, həyəcanlı idik. Amma nəticədə yaxşı oldu. Biz qalibik. Sağ ol. Biz bugünkü yarışda qalib olduq və mən bu qalibiyyətə görə Şəkər 18 saylı orta məktəbin müəllim kollektivinə təşəkkürümüzü bildirirəm. Və bizim qalibamızda onların zəhməti çox böyükdür. Bundan başqa bu yarış keçirməyinə görə Təhsil Nazirliyi, Şəhər Təhsil Nazirliyi, Şəhər Gənclər və İdman İdarəsinə də təşəkkürümü bildirirəm. Və bizim məktəb demək olar ki, bu yarışların hamısında qalib gəlir və biz də bu dəfə də qalib gəldik və çalışacaq ki, bundan sonra da yarışlarda yenə qalib gələk. Yarışın sonunda 1-ci, 2-ci və 3-cü yerləri tutan komandalar diplom və hədiyyələrlə təltif olunub. Aygün Ağakişiyeva, Tural Səlimov, Kanal S xəbər.